Azərqaz İstehsalat Birliyinin informasiya sisteminin proqram təminatında yenilənmə işlərinin keçirilməsi nəzərdə tutulub. RTV xəbər verir ki, bu barədə qurumun yaydığı məlumatı deyilir. Bildirilib ki, bu səbəbdən İtron Smart Kart ödənişi istisna olmaqla digər ödəniş sistemi 7 aprel 2024-cü il saat 01:00-dan 7 aprel 2024-cü il saat 12:00-a qədər abonentlər üçün əl çatmaz olacaq. Abonentlərdən bu müddət ərzində ödəniş eləməmələri xahiş olunur deyə məlumatda qeyd olunub.